Hamını xoş gördük. Bu günlərim sobada bastırmalı balıq hazırlayacağım. Bunun üçün məndə xek balığıdır. Hər hansı bir balığın filesindən də bunu hazırlamaq olar. Bu balığın sümü az olduğu üçün zaten bu yemək sümüsüz balıqdan hazırlanır. Ona görə də mən bu balığı ilk öncə ortadan böləcəm və onun ortasında olan bu iri sümüyü götürəcəm. Bu balığın sümüyü iri olduğu üçün asanlıqla çıxır. Balığı sümüyündən ayırdıq. Sonra onu tikələrə doğrayırıq. Çox da böyük olmayan və çox da balaca olmasın. Doğradığımız tikələri bir qaba qoyuruq və üzərinə duz, istiot və limon, yarım limonun şirəsini əlavə edib yaxşı qarışdırırıq və bunu biraz qoyuruq, bir yarım saat qalsın. İndi isə balığın üzərinə çəkiləcək xamanı hazırlayırıq. İlk öncə xamanı bir qaba boşaldırıq. Onun üzərinə sarımsağı rəndələyirik. İki diş sarımsaq bəsdir. Qarışdırırıq. Holland pendiri var. Bunu da rəndələyəcəm. Rəndələdiyimiz pendiri xama sarımsaq qarışığına qatırıq. Yaxşı qarışdırırıq. Sobanın listini çox az miqdarda yağla yağlayırıq və hazırladığımız balıq tikələrini bu şəkildə düzürük. Balıq tikələrin bu şəkildə düzdükdən sonra hazırladığımız xəmmanı hər balıq tikəsinin üzərinə yayırıq bu şəkildə. Balıq artıq sobaya getmək üçün hazırdır. İndi biz bunu 180 dərəcədə üzü qızarana kimi, pişənə kimi sobaya qoyuruq. Sobada balığımız hazırdır. Hamınıza nuş olsun.